Allahümma Rabbı Ramazan. Aziz Peygamberimizin müminlerin emiri Ali ibn Abi Talib aleyhisselamın hakkında, onun feziletlere hakkında dediği sözler, hakikaten çok zengindi ve çok genişti ve çok derindi. o qədər biri-birindən gözəl, o qədər biri-birindən elimli və hikmətlidir ki, insanın hansını seçəcəyini, hansını ifadə edəcəyini və oxuyacağını seçməsi, qərar verməsi həqiqətən çətindir. Çətindir bunun üçün ki, ağıl və elmimiz bu dərinliyi həzm eləyə bilmir. Ruhumuz və əxlaqımız bu əzəməti anlaya bilmir. Onun üçün Əziz Peyğəmbərimiz sallallahu alayhi ve aleh buyurub bir insanın namazında, orucunda, ibadətlərində, onun həyatda yaşamasında, gündəliklərində Əbu Talib oğlu Əlinin vilayətinin bərəkəti olmazsa, o ibadətlərin həqiqəti də olmaz. Yəni batil hesab olunur. Çünki Əmirul-Müminin vilayəti demək əmr olunmuş hökmlərin Allahın istədiyi kimi tərəfini təmin etmək deməkdir. Hazretin vilayəti bizə əmrlərin Allah istədiyi kimi icrasını təmin eləyir. Əgər biz həyatımızda Allah'a ibadet ettiğimiz zaman bu meyyarı itiririksə şəxsi qərarlarla əhkam kəsirik. Namaz qılıırıq, amma hökmünü öz hisslərimizə əyirik. Həccə gedirik, ibadat edirik, ünsiyyət yaşayırıq insanlarla işün sıyətləri, ailə münasibətləri. Bütün bunlarda verdiyimiz qərar nəfsani olur. Baxın, nəfsani qərarın qarşısında vilayət nuruna istinad olunan qərar olmalıdır. Onun üçün Peyğəmbərimiz sallallahu alayhi ve aleh dəfələrlə buyurub Abu Talib oğlu Əlinin vilayəti namazdan da, həcdən də ibadətdən də və bütün münasibətlərdən də müqəddəmdir, daha öndədir, daha vacibdir. O olmazsa həqiqətə yetər. Çünki elm və ilahi iradənin təzahürü həmin vilayətin bərəkətindədir. Müxalif məzhəblərin mötəbər saydığı alimlərdən biri Xarəzmi. Xarəzmi adlı bir alim Mənâqib adlı kitabında Əziz Peyğəmbərimizin Müllamız Əmirul Müminin alayhissalamun haqqında buyurduğu bir sözü, bir hədisi e, nəql edir. Mən həmin hədisi sizin huzurunuza, əziz möminlər, tərcümə eləməyənlə e, sonra oxuyacağım hədisə müqəddimə qərar vermək istəyirəm. Həzrat buyurur ki, əgər Yer üzərində olan ağaclar qələm olsaydı. Dənizlər, sular və çaylar mürekkəb olsaydı. Cinlilər hesab edən olsaydı, insanlar yazan olsaydı. Ma ahsu faza ila Ali ibn Abi Talib Alayhi salatu vesselam. Abu Talib oğlu Əlinin fəzilətini yazıp tamamlayabilməzdi. Bu o deməkdir ki, həyat durduqca, hadisələr baş verdikcə və ya dəyişdikcə onun necəliyinin cavabı vilayətdədir. Onun üçün onu sayabilməzsən. İnsan necə gününü, saatını, gündəliyini, dünyanın günlərini sayıp tamamlayabilmədiyi kimi, həmin günlərin hikmətini bəyan edən vilayətin elmini də, o elmin sahibini də sayıp tamamlayabilməzsən. Hə canım, fəda olsun ey möminlərin əmiri. Nə böyük əzəmətsən. Necə insana yaşamğa güc verən bir insansan sən necə də insanların böyük bir varlıq olduğunu başa salan ayinəsən sənin vilayətində həyatda yaşamğa dad verir sənin vilayətinin bərəkətidir ki varlığa məna verir hikmət verir hər kəs sənə düşmən olub Allaha düşməndir hər kəs sənin halalını haram edib Allahın əhkamını dəyişib Allaha müxalifət edib və Allahın mukhalifət edənin yeri əzabdır, atəşdir. Allah bizi mövlamızın vilayətində sabit qədəm eləsin. Şərif kitablarımızdan biri cənab Şeyx Səduqun Amali əsərindən oxuyuram sizə bu hədisi. Çox bərəkətli kitabdır. Allah Şeyx Səduqun da ruhunu şad eləsin. Həmən vilayətə sadiq nökercili edən alimlərimizdən çox qədim alimlərimizdəndir. Silsiləvi olaraq mötəbər ravilərdən nəql edərək Əbdurrahman ibn Samra adında bir ravidən hədisi nəql eləyir ki, ravi deyir: Əziz peyğəmbərə belə dedim sallallahu alayhi ve alih. Arşidni ilən necah ya Rasulallah Məni necat tapmağa istiqamətləndir. Elə et ki mən necat tapım. Əziz müəllimlər, bilirsinizmi, necat tapmaq bu dünyada nə böyük xoşbəxtlikdir. Bu dünyanın amansızlığı içində Bu dünyanın şübhələri içinde, bu dünyanın fərqli fərqli insanları içərisində nicat tapmaq, yaşayaraq nicat tapmaq, hələ ölməmiş səadət tapmaq bilirsiz nə böy səadət və xoşbəxtlikdir. İbn Səmra deyir, Əziz Peyğəmbərimizə bir gün dedim: "Ya Rasulullah, erşidne ilan-necah." Məni nicat tapmağa istiqamət ver. Elə bir şey de ki, elə bir yol göstər ki, mən bu həyatda nicat tapım. Amansızlıqla dolu olan, bəlalarla dolu olan bu həyatdan nicat tapım, ya Resulullah. Fə qala sallallahu alayhi və alihi və sallam. Əziz peyğəmbərimiz belə buyurdu. Ya ibn Samra, ey Samranın oğlu, izə ihtələfətil əhva və təfərraqətəl-arā O zaman ki insanların fikirləri arasında ixtilaf gördün. Havay-i nəfslə yaranan qərarların nəticəsi ixtilafdır. Məsumun elmindən istinad olunmayan qərarlar ixtilafa səbəb olacaq. Onun üçün Allah bizə peyğəmbərə itoeyət və o peyğəmbərimizdən daha sonra öz əhlibeytinə itoeyəti buyurur. Və bütün ümmətin vahid bir mərkəzləşməsi deməkdir. Əhlibeyt alayhimussalam. Nəinki hər yerindən duran öz şəxsi nəzərini din adı altında, Allah adı altında demiş olsun. Bu ixtilaf yaradar insanlar içərisində. E, İbnə Səmra: İza ixtilafatil əhva fikirlər ixtilaf yaratdığı bir zaman olduysa, bir məkan olduysa, bir şərait olduysa və təfərraqatil ara şəxsi rəylərlə firqalanma baş verdisə əleykü be Əli ələy ibn Əbi Talib, əleyhissəlatu vesselam. Mən sənə ciddi tapşırıram Əbu Talib Əlin, Əbu Talib oğlu Əlinin getdiyi yola get. Ona müraciət elə, əhkamını ondan öyrən, halal haramı ondan öyrən, vacibləri ondan öyrən, ictimai münasibətləri ondan öyrən, ədaləti ondan öyrən, çünki o insanlığın kamilliyidir. O çamil insandı və insanın kamalıdır. O çamil ağıldı və ağlın kamalıdır. Fa alayke be Ali ibn Abi Talib alayhi ssalatu vesselam. Ya Rasulullah. Necə gözəldimisən. Fe innehu imaam ummeti. Çünki o mənim ümmətimin imamıdır. Və xəlifətim alayhim və ümmətimin xəlifəsidir məndən sonra fasiləsiz nəinki peyğəmbərdən sonra bir başqalarını orada qərar verib sonra əmirul-möminin alayhissalamə deyəsən. Bu nə qədər cəhalətdir. Bu nə qədər yol azmaqdır. Bu nə qədə zəlalətdir. Əmirul-möminin alayhissalam Rasulullah-a fasiləsiz bitişib. Rasulullahın ümmətinə olan xilafəti fasiləsizdir. Ortada heç kim yoxdur. Peyğəmbərdən sonra bir lafəsil Əmirul Müminin alayhissalam ümmətin xəlifsəsidir. Həzrət buyurur bunu. Peyğəmbər sözüdür bu. Xelifəti alayhimenim ümmətimə xəlifədir min bədi məndən sonra. Huvel fariqul lazi. O ayırandır. El fariq yəni ayırandır. Nəyə ayırar yumeyyizu beyne al haqq va al batil. Haqla batil arasında ayırandı Əli ibn Əbi Talib, Əmirul Möminin Əleyhissalam. Mən səələhu əcabehu. Çünki bundan bir söz soruşsa, sənə qurban olum ey möminlərin ağası. Əza günlərində, şəhid olduğun günlərdi. Ləyaqətimiz olmasa da sənən zirvənin sənin fəth etdiyin insaniyyətin müqabilində amma biləsən görəsən belə qəbul edəsən ki biz həm də olsun Allah'a dövür nə olsa zaman və məkan nə olsa biz səni şəffaf ixtilasla sevənlərdənik yaxud sevməyə çalışanlardanıq sənə layiq olmaq çox çətindir möminlər Diqqətlə dinleyin bu sözlərimi. Əmirul-Müminin ağanın həqiqi şiiəsi olmaq o qədər də asan bir şey deyil. Coğrafi şiiə olmaq, biologiya şiiə olmaq, məkanın şiiəsi olmaq bunlar asandır. Amma elin və əməl şiiəsi olmaq, ruh şiiəsi olmaq, daxilən onun tərəfdar olmaq, bu bilirsiniz nə qədər böyük bir yükdür, nə qədər böyük bir mesuliyetti. O hakla batil arasında ayırt eden meyyardı. Men sa'alahu ecabehu. Kim ondan bir söz soruşarsa ona mütlak cevap verer. Ve men isterşedehu erşede. Kim ondan hidayet, nicat, saadet ve reşadet talep ederse mütlak emirul müminin Onun istəyinə çatdırar onu. Və mən talabal haqqə min indəhi vəcədəhu. Onun yanında kim bir haqqı tələb edərsə haqqı tapar. Kim onun yanında hidayət arzullayarsa onu tapar. Ona pənah gətirən əmin amanlıqda qalar. Və mən istamsəkihi necah Kim onun vilayətinin ipindən möhkəm yapışarsa ona nicat verər ibn Semra Rasulullah-a bu hədisin önündə nə demişdi demişdi ya Rasulullah erşidni elə nicah mənim nicat tapmağa saadat saadat tapmağa istiqamət ver Həzət buyurur və men istemsakehu bihi və men istemsake bihi nəcah kim Onun vilayətinin ipinə möhkəm yapışsa, nicat tapar. Və men iqtida bihi hadahu. Kim ona iqtida edərsə, yəni iqtida onun getdiyi yolla getmək. O bizə müqtəda olsun gərək. Hər bir sözümüz, əməlimiz onun əmrləri, onun elmi, onun çeşməsindən olsun gərək. Yabna samra Rasulullah sözünə sallallahu alayhi ve aleh bucur davam eliyir. Ey İbn Semra özünü ona təslim edən salimlik yurduna qoşub. Selamə menseləmə. Özünü ona təslim edən necat tapıb. Onun vilayəti əsasında yaşayan necat tapıb. Wa hala kəmen radd alayhi və adaha kim ona düşmən olub və yaxud onun fəzilətindən birini bilərək inkar edibsə bu şəxs hələk olub. Rasulullah buyurdu. Yəbnə Samra, ey Samranın oğlu, in Aliyən alayhi s-salam menni. Amirul möminin Ali məndəndir. Ruhuhu min ruhi. Onun ruhu mənim ruhumlandır. Vatinatuhu min tinatihi onun tinəti torpağı mayası mənim mayamdandır və huwa akhi umminim qardaşımdır və ana axuhu mən onun qardaşıyam və o həmin ibnət Fatimə seyyidə nisayül aləmin minəl əvvəlin vəl axirin salamullah əleyhim əcməin o mənim əvvəldən axıra qədər bütün aləmlərin xanımlarının seyyidəsi olan Fatimənin həyat yoldaşıdır bir buna istəyirəm mən haşiyəyə çıxım dinləyənlərin fikrini bu nöqtəyə xüsusən cəlb etmək istəyirəm baxın Peyğəmbər sallallahu alayhi ve alihi ve sellem əmirul möminin ağanın haqqında danışanda bir cümləylə demir sözünü bir neçə cümlələrlə vəsf edir sanki Resulullah həzzaluru nu vəsf etdikcə buna diqqətli olun möminlər İmamul muttaqin seyyidul vasiyin və sair ləfslərlə, cümlələrlə vəsf eləyir Rasulullah Əmirul Möminin alayhissalam. Bir dəfə desəydi də kifayət eləyərdi, amma hey başqa-başqa cümlələrlə, başqa-başqa ifadələrlə biri-birindən gözəl ifadələrlə vəsf eləyir. Bu nəyin nişanəsidir? Elə bil mütləq Rasulullah həzz alır bu cümlələri deyəndə sallallahu alayhi ve alih vesselam çünki o bilir ki kimin haqqında nə cümləni deyir çünki bilir ki haqqında söhbəti gedən şəxs xaligin dərəcəhində necə bir zirvəyə yetişmişdi Allah şefaat-ı et, nasibe olsun hamumuza ve ibnahu imam-ı ümmeti o bir vilayetin sahibidir ki onun balaları da mənim ümmətimin imamlarıdır ve seyyida şebab-ı ehlel-cenne ve cennet ağa cennet ehlinin ce cennet ehlinin gənclərinin ağasıdılar el-Hasan ve Hüseyn ve 9 min vuld-ı Hüseyn Həsən və Hüseyn və Hüseynin sülbündən gələn, Hüseynin sülbündən gələn müxaliflər bunu İmam Həsənin sülbündən gələnlərə yazmaq istəyirlər. Halbu ki o 14 məsum İmam Hüseyn ağanın sülbündən gələnlərdir. İmam Hüseyn əleyhissəlamun sülbündən gələn 9 imam mənim ümmətimin imamıdır. Onların dünya və axirətinin hidayət unvanıdır. Taseuhum və onun 9-uncusu, yəni 12-ci imamımız əcəlləllahu təala farəcəhuş-şərif, məvlanın zühurunu Allah təcil eləsin. Həzrət Rasulə əshrəm hədisini oxuyuram müminlər sallallahu alayhi və alə qaimu ümməti. Mənim ümmətimin qaimidir. Yəni ümmətimin səadətinə ayaq üstə saxlayandır. <coughs> Yemla'ul arza qistan wa'id adla. Yer üzünü ədalətlə dolduracaq, kəmam moləət cauran və zulmə, necəki yer üzü zülm və işkəncə ilə dolub, yer üzündə zülm olduğu kimi bax mənim ümmətimin ədalətini Şefaatini, hidayətini təmin edən 12-ci imamımız, acca Allahu təala faracahuş-şerif, həmin Amirul-Müminin vilayətinin nurundan qidalanan, nəşət alan mövlamızdır. Allah bizi bizdən gələn sonra zürriyyətimizi, balalarımızı, xalqımızı, ana bacılarımızı, oğulları, ataları, qardaşları Mevlamız emirul müminin aleyhisselamın özünden ve balalarının vilayetinden dünya ve ahiret ayrı salmasın. Vessalamu aleykum ve ala men ittaba'el huda cemi'en ve rahmetullah ve berekat.